Dəyərli izləyicilərimiz, bir dənə bağ evi tapmışam. Gəl görəsən, super qiymətə, super bir dənə bağ evi, 7 otaq plus deməli gördüyünüz kimi orada qarşısında şeydə var, çardağı da var, oturmaq üçün, əyləşmək üçün, qonaqları qəbul eləmək üçün. Evin əsas giriş hissəsi burdadır. Bax göstər. Belə bir giriş hissəsi var. Qapısına kimi, həyətinə kimi kamera sistemi, meyvə ağacları, nə istəyirsinizsə hər şey mövcuddur. Qiymət də ki, çox gözəl bir qiymətdir. Keçək, tanış olaq evlə. Bax görürsən, istənilən gül, nə bilim, çiçək, hər şey var da evin içərisində. Hər şey, bax bir dənə bağ, bağat, hər şey. Bir dənə də elə bax belə göstər ətraflı. Görürsən, o ideal da, ideal, ideal. Gəl, keçək evin içərisinə doğru. Bu işləri də götürdüm buradan. Ya Allah. Keçdik evin içərisinə doğru. Bax bura evin bir dənə otağı burdadır. Köməkçi otağıdır. Qoşa daşla tikilib, tam təmirlidir. Burada yerləşən mətbəxi. Qiymət də çox gözəl bir qiymətdir. 3 sotun içərisində yerləşir. Mərtəbə arası beton monolitdir. Sənəd kupçadır. Evin və torpağın hər ikisinin kupçası mövcuddur. Burada yerləşir birinci mərtəbədə olan qonaq otağı, geniş bir dənə qonaq otağı var. Əziz izləyicilərimiz, özünə böyük ev axtaran müştərilərimiz buyursun gəlsin. Burada hamam sanuzeldir. Birinci və ikinci mərtəbələrin hər birində mövcuddur. Burada yerləşir evin yataq otaqlarından biri. Göstər. Burada deməli çamaşırxanadır, qladovkadır. Göstər oranı da qardaş, göstər oranı. Fikrin getdi yenə arası. Qalxaq evin ikinci mərtəbəsinə doğru. Saxla qalxaq. Gəl, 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 buradayam, gəl. Bax, geniş bir dənə ikinci mərtəbə dəhliz yerləşdi döşəmə. Yəni bax. Qəşəng səliqəli. Belə evlər redk satışda olur. Burada bir yataq otağı. Əziz izləyicilərimiz, xatırladıram ki, Xırdalan şəhərində yerləşir. Milyonerlər məhəlləsində. Hamam sanuzel. Burada yerləşir. İkinci mərtəbənin əslində bu qonaq otağıdır. Amma yataq otağı kimi istifadə olunur. Belədir. Gəl. Otaq bitmir, əziz izləyicilərimiz. Bura evin 6-cı otağıdır. Burada yerləşir digər otağı. Yəni nə qədər istəsən otaq var və sonda çıxırıq evin balkon hissəsinə. Burada da bax balkonudur. Belə bir geniş, səliqəli balkon hissəsi var. Yer olaraq da hündür və quru ərazidir. Qiymət isə 175 min manat təyin olunub. Real alıcı ilə də qiymətdə razılaşmaq olunacaq. Gəlin baxın, alın, yerindən də razı qalın. Sağ olun.